Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. Qış tətili başladı, bugün məktəblilərin qış tətili başlayır. Bakı Post az haber verir ki, qış tətili günləri Nazirlər Kabinetinin müvafiq qərarına görə məktəblərdə 27-31 yanvar 5 gün tarifləridir. Tətildən sonraki ilk ders günü fevralın 1-də olacaq. Səhər saatlarında dəhşətli xəbər, ölənlər var Tovuzda ər və arvad dəm qazından boğulub. 32 gün az xəbər verir ki, ötən gün Bozalqanlı kənd sakinləri 1951-ci il təvəllüdlü Qüdrətova Güllüzar Həsən qızı və əri 1952-ci il təvəllüdlü Qüdrətov Qulu İsfəndiyar oğlu yaşadığı evin həyətyanı sayəsində yerləşən hamam otağında çimərkən dəm qazından zəhərlənərək ölüblər. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.